Cənab Prezident, bugün Qarabağ yatağının dayaq bloku dənizə yola salınır. Bu mühüm hadisənin əhəmiyyəti barədə nə deyə bilərsiniz? Bu çox əlamətdar hadisədir. Bugün Qarabağ yatağının dəniz işlərinə start verilir. Bu yatağın işlənməsində çox önəmli mərhələdir. Bu nəhəng qurğu Azərbaycanda inşa edilibdir. Azərbaycan mütəxəssisləri tərəfindən və bugün artıq dənizə yola salınır. Əminəm ki, özülün üst hissəsi də vaxtı-vaxtında tikiləcək və beləliklə Qarabağ yatağının tam miqyaslı işlənməsinə biz başlayacağıq. 90-cı illərdə Heydər Əliyevin strategiyasının icrası nəticəsində pay bölgüsü haqqında kontrakt imzalanmışdır. 3 quyu qazılmışdır 90-cı illərdə. Ancaq xarici tərəfdaşlar Qarabağ yatağının səmərəliyinə inanmamışlar və kontrakta xitam verildi və Qarabağ yatağı tərk edilmişdir. Ancaq bizim mütəxəssislər tam əmin idi ki, bu yatağın çox böyük potensialı vardır və həyat onu təsdiqlədi. Bu il qazılmış 4-cü quyu səmərəli çıxdı və beləliklə yataq tam kəşf edilmişdir. Onu da bildirməliyəm ki, müstəqillik dövründə bu Azərbaycanda kəşf edilmiş birinci neft yatağıdır. Çünki Azəri-Çıraq günəşli yatağı Sovet dövründə kəşf edilmişdir. Şahdəniz və Abşeron yataqları qaz kondensat yataqlarıdır. Neft yatağı olaraq bu birinci yataqdır. Və bu nəhəng qurğu Xəzər dənizində inşa edilmiş ən böyük qurğudur. Ona görə bu layihənin əhəmiyyəti haqqında çox danışmaq olar. Əlbəttə ki, bu bizim uğurlu siyasətimizin nəticəsidir. Çünki baxmayaraq ki, artıq 94-cü ildən başlayaraq xarici neft şirkətləri Azərbaycanda böyük həcmdə sərmayə qoyur. Bugünə qədər Azərbaycanın neft-qaz sənayesinə, neft-qaz potensialına xarici investorlar tərəfindən maraq azalmır, əksinə artır. Və əminəm ki, növbəti illərdə Qarabağ və digər yataqlar uğurla istismar ediləcək və ölkəmizə böyük fayda verəcək. Bu böyük qurğu çox mürəkkəb və nəhəng konstruksiyaya malikdir. Qurğunun mühəndis, texnoloji xarakteristikasının önəmini necə qiymətləndirirsiniz? Bəli, bu doğrudan da çox mürəkkəb konstruksiyadır və qurğunun çəkisi 16 min tondan çoxdur və hündürlüyü hardasa 190 metrə yaxındır. Və nəzərə alsaq ki, Qarabağ yatağının yerləşməsi ərazisi Xəzər dənizində çox dərin hissəyə aiddir. Əlbəttə ki, belə böyük qurğunun tikintisinə böyük tələbat var. Və onu da bildirməliyəm ki, Qarabağ yatağında suyun dərinliyi 180 metrdir. Və hesab edirəm ki, məhz buna görə Sovet vaxtında bu yataqdan neft-qaz çıxarılmamışdır. Çünki Sovet dövründə bizim belə texnologiyalarımız olmamışdır. Və Azəri-Çıraq və günəşli yatağının dərin hissəsi də toxunulmaz qalmışdır. Müstəqillik dövrü üçün qalmışdır. Əks təqdirdə quru yataqlarda olduğu kimi dəniz yataqlarımız da tam boşaldılacaqdır və müstəqil Azərbaycanın inkişafı üçün enerji resursları qalmayacaqdır. Ona görə Qarabağ yatağının aşkarlanması və ondan sonra yataqda işlərin görülməməsi əlbəttə ki, müstəqil Azərbaycan üçün böyük hədiyyə olmuşdur və məhz bugün aparılan siyasət nəticəsində biz bu işləri görə bilirik. Ona görə texnoloji baxımdan, mühəndislik baxımından bu çox nəhəng və çox mürəkkəb bir konstruksiyadır və şadam ki, bunu Azərbaycan mütəxəssisləri inşa edirlər və görülmüş işlərin mütləq əksəriyyəti Azərbaycan mütəxəssisləri, fəhlələri tərəfindən icra edilibdir. Onu da bildirməliyəm ki, hal-hazırda Dərin Özüllər Zavodunda 5000-ə yaxın insan çalışır və bu nəhəng qurğuların tikintisi və digər layihələrdə istifadə olunan qurğuların tikintisi burada məşğulluğu tam təmin edir. Mən indi maraqlandım, mənə məlumat verildi ki, burada işləyənlərin orta əmək haqqı hardasa 1200-1500 manat ətrafındadır və
çok büyük peşekarlık talep eden bir müessesedir. Ona göre bu kurgu bir daha bizim güdretimizi gösterir. Bu sırf Azerbaycan istihsalıdır ve Azerbaycan devletine, Azerbaycan halkına hizmet edecektir. Bəs Qarabağ yatağından hasilat ne vaxt gözlənilir? Eğer her şey plan üzere geçse, hesab edelim ki 2 ildən sonra, 2022 ilin sonunda ilk gaz ve ilk neft çıxarılmalıdır. Qarabağ yatağının neft potensialı 60 milyon ton səviyyəsində qiymətləndirilir. Ancaq mən tam əminəm ki, işlənmə dövründə bu rəqəm artacaq. Bunu deməyə əsas verən odur ki, Qarabağ yatağı Azəri-Çıra günəşli yataqlarının yanında yerləşir. Məsafə o qədər də böyük deyil. Və xatırlayıram, Azəri-Çıra günəşli yatağı üzrə kontrakt 94-cü ildə hazırlanarkən o vaxt xarici tərəfdaşlar bu yatağların potensialını 511 milyon ton neft həcmində dəyərləndirmişdir. Ancaq həyat onu göstərdi ki, və bugün bu təsdiq olunub ki, Azəri-Çıraq günəşli yatağının potensialı 1 milyard ton neftdən çoxdur. Ona görə bu və digər geoloji faktorlar demək əsas verir ki, Qarabağ neft yatağında daha böyük həcmdə təbii ehtiyatlar var. Və hasilata gəldikdə ən azı 1.5 milyon ton neft və 1.8 milyar kubmetr qaz ildə bu yataqdan hasil ediləcək. Və əlbəttə ki, Azərbaycanda neftin hasilatının sabit qalması üçün və qaz hasilatının artırılması üçün bunun böyük faydası olacaq. Hazırda Azərbaycanda digər nəhəng neft-qaz layihələri həyata keçirilir. Onların icra vəziyyəti hansı səviyyədədir? Deyə bilərəm ki, bütün layihələr uğurlu icra edilir. Bugün bu barədə mənə kiçik təqdimat edildi. Bildiyiniz kimi, Azəri-Çıraq günəşli yataqlarının işlənməsi üzrə, bütün işlər plan üzrə gedir. Burada inşa edilən yeni platforma onu göstərir ki, bu yatağın uzun müddətli işlənməsi artıq reallıqdır. Bildiyiniz kimi kontraktın müddəti uzadılıb və Azərbaycan bundan böyük fayda götürür. Bir neçə milyard dəyərində bizə bonus ödənilib və Azəri-Çıraq günəşli yataqlarında hasilatın sabit saxlanması əlbəttə ki, bizim üçün vacib məsələdir. Eyni zamanda onu da Azərbaycan ictimaiyyəti bilməlidir ki, bizim qaz potensialımızın önəmli hissəsi Azəri-Çıraq günəşli yataqları hesabına formalaşır. Çünki orada hasil edilən qaz ümumi sistemimizə daxil edilir. Ona görə Azəri-Çıraq günəşli ilə bağlı bütün işlər plan üzrə gedir və bu yataq bizim əsas gəlir mənbəyimizdir, bunu hər kəs bilməlidir. Eyni zamanda Şahdəniz 2 layihəsi uğurla icra edilir. Bu, dünyanın ən böyük qaz kondensat yataqlarından biridir və bildiyiniz kimi Şahdəniz 2-nin tam miqyaslı işlənməsi 16 milyard kubmetr qaz əlavə bizə verəcək və həm öz tələbatımızı ödəyəcək, həm də ki, ixrac üçün böyük həcm yaranacaqdır. Gələn il Abşeron qaz kondensat yatağından ilk qazın hasilatı gözlənilir. Abşeron yatağının iki işlənmə mərhələsi olacaqdır. Birinci mərhələ nəticəsində 1.5 milyard kubmetr qaz hasil ediləcək və bu qaz Azərbaycanda istehlak olunacaq. Çünki bizim artan sənaye potensialımız diktə edir ki, bizə əlavə resurslar lazımdır. Ona görə 1.5 milyard kubmetr ölkə daxilində istehlak olunacaq. Abşeron yatağının ikinci hissəsinin başlanmasına da biz yaxınlaşırıq. Orada hasilat yəqin ki 3-4 dəfə artıb olacaq. Bu da bizim deməli qaz potensialımıza müsbət təsir göstərəcəkdir. Şəfəq Asimant yatağı üzrə işlər qrafik üzrə gedir. İndi qazma işləri aparılır. Bu yatağın da çox böyük potensialı var. Əlbəttə, qazma işləri dəqiq rezervlərin həcmini göstərəcək. Ancaq yadımdadır ki, elə neft şirkətində işlədiyim dövrdə
bizim mütəxəssislər orada hardasa 400-500 milyard deməli kubmetr qaz həcmində rezervin mövcudluğunu qeyd etmişlər. Hər halda qazma işləri hesab edirəm ki, yaxın gələcəkdə başa çatacaq və bu haqda daha dəqiq məlumat olacaqdır. Əlbəttə, bizim indi əsas diqqətimiz Cənub Qaz Dəhlizinin başa çatmasına yönəlilib. Bu layihə də uğurlu icra edir. Bunun 4-cü və sonuncu layihəsi olan TAP artıq başa çatmaq üzrədir. Və beləliklə, hesab edirəm ki, bir neçə aydan sonra Azərbaycan dövlətinin təşəbbüsü ilə və geniş miqyaslı beynəlxalq əməkdaşlıq nəticəsində 3500 kilometr uzunluğunda olan 3 bir-birinə bağlı olan qaz kəmərinin inşası tam başa çatacaqdır. Və Azərbaycan qazı artıq Avropa məkanına çatdırılacaq. Beləliklə, Cənub Qaz Dəhlizi tam istismara veriləcək və bu bizim üçün çox önəmli və hesab edirəm ki, tarixi hadisədir. Çünki bu imkan verir ki, Şahdəniz yatağının tam işlənməsi təmin edilsin. Eyni zamanda onu da bildirməliyəm ki, Cənub Qaz Dəhlizi inşa olunmadan heç bir başqa layihəyə buraya investor vəsait qoymazdı, yaxud da ki, tərəddüd edərdi. Çünki, məsəl üçün, indi Abşeron qaz kondensat yatağından çıxarılacaq qaz. Artıq bunun ixracı üçün yol olmalıdır. Qarabağ yatağından çıxarılacaq təbii qaz da həmçinin. Digər yataqlar. Ona görə Cənub Qaz Dəhlizinin əhmiyyəti təkcə Şahdəniz layihəsi ilə məhdudlaşmır. Bu layihə icra olunmadan bizim enerji siyasətimiz yarımçıq qala bilər. Amma bugün bizim enerji siyasətimiz ölkəmizin maraqlarını tam təmin edir. Şahdəniz yatağı ən azı 100 il bundan sonra Azərbaycanı və tərəfdaş ölkələri qazla təchiz edəcəkdir. Eyni zamanda biz ixrac coğrafiyamızı genişləndirmək əzmindəyik. Bugün Şahdəniz qazı Gürcüstan, Türkiyə, Bolqaristan, Yunanistan və İtaliyaya çatdırılacaq. Əgər Albaniyada qaz şəbəkəsi yaranarsa, təbii ki, Albaniyada bizim təbii tərəfdaşımız olacaqdır. Orada biz qaz ixrac edə bilərik. Və digər qonşu ölkələrə, Balkan deməli, bölgəsində yerləşən ölkələrə Azərbaycan qazının verilməsi mümkündür. Ona görə Cənub Qaz Dəhlizi bizim tarixi nailiyyətimizdir və bunun başa çatmasına az vaxt qalır. Və bir də demək istəyirəm ki, bizim bütün yataqlarımızda görülən işlər məqsədyönlü şəkildə aparılır. Bir layihə o biri layihəni şərtləndirir. Əgər Azəri-Çıraq Günəşli üzrə kontrakt 94-cü ildə imzalanmasaydı, heç bir başqa layihədən söhbət gedə bilməzdi. Əgər Şahdəniz üzrə kontrakt imzalanmasaydı, bugün biz nəinki başqa ölkələrin öz enerji təhlükəsizliyini təmin edə bilməzdik. Çünki Şahdəniz bizim üçün əsas mənbədir. Və biz bütün bu işləri görməklə Avrasiyanın yeni enerji xəritəsini tərtib edirik və uzun müddət bundan sonra Azərbaycan bir çox ölkələr üçün strateji tərəfdaş olaraq qalacaqdır. Cənab Prezident, bu dayaq blokunun göndərildiyi yataq hamımız üçün doğma və əziz olan Qarabağ adını daşıyır. Bununla bağlı fikirlərinizi bölüşməyi xahiş edərdik. Hesab edirəm ki, bu rəmzi məna daşıyır. Çünki bildiyiniz kimi Azərbaycan xarici tərəfdaşlarla bir çox yataqlar üzrə kontraktlar imzalanmışdır. Ancaq heç də onların hamısı səmərə verməmişdir. Bir çoxlarının artıq icrası dayandırılıb, onların icrasına xitam verilib, qazılmış quyular ümidlərimizi doğrultmuyub. Qarabağ yatağının işlənməsinə gəldikdə, mən bir də demək istəyirəm ki, hər zaman əminlik var idi ki, burada böyük potensial var, böyük neft və qaz ehtiyatları vardır. Ancaq bayaq qeyd etdiyim kimi 90-cı illərdə 3 quyu qazılmışdır. Xarici tərəfdaş artıq bəyan etmişdir ki, bu gələcək investisiya səmərəsiz olacaq.
ve beləliklə Qarabağ yatağı tərk edilmişdir. Biz əslində heç nə itirmədik. Çünki Azərbaycan o kəşfiyyat dövründə heç bir maliyyə öhdəlik öz üzərinə götürməmişdir. Əksinə, hətta uğursuz nəticə də nəticədir, bizə əlavə geoloji məlumat veribdir. Və bugün Azərbaycan vaxtı ilə 90-cı illərdə tərk edilmiş Qarabağ yatağına qayıdır. Və bu nəhəng dayaq bloku əyani sübutudur. Və eyni zamanda 90-cı illərin əvvəllərində Azərbaycanın o vaxtki rəhbərliyi, AXÇ müsavat cütlüyü torpaqlarımızın işğal altına düşməsinə imkan yaratdı. Yəni onların xəyanəti, satqınlığı, fərariliyi nəticəsində torpaqlarımız işğal altına düşmüşdür. Və Azərbaycan, əgər belə analogiya aparmaq mümkündürsə, Qarabağı tərk etmişdir. Biz 2016-cı ildə torpaqlarımızın bir hissəsini qaytardıq. İşğalçıları o torpaqlardan qovduq və o ərazilərə həyat qayıtdı, vətəndaşlar qayıtdı, Azərbaycan qayıtdı. Və əminəm ki, Azərbaycan öz doğma torpağına, Qarabağ torpağına qayıdacaq. Bizim ərazi bütövlüyümüz tam bərpa ediləcək. Necə ki, bugün vaxtı ilə tərk edilmiş Qarabağ yatağına biz qayıdırıq, eyni qaydada biz doğma Qarabağ torpağımıza da qayıdacaq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Çox sağ olun, cənab. Sağ olun.